Bayram günlərində Naxçıvanda 8 zəhərlənmə halı qeydə alınıb. Bu barədə Naxçıvan Səhiyyə Nazirliyindən məlumat verilib. Bildirilib ki, zəhərlənənlərin 4-ü eyni ailənin üzvləridir. Zəhərlənənlərin 4-ü Qasımovlar ailəsinin üzvləri salatdan zəhərləniblər. Digər zəhərlənmələr xiyar turşusu, qarışıq qida, istidə qalmış ət yeməyindən zəhərlənmələrdir. Xəstələrdən 2 nəfərə stasionar, 6 nəfərə isə ilkin yardım edildikdən sonra ambulator müalicə təyin edilib. Hazırda hamısının vəziyyəti normaldır.